Mənim dur, yaşayışıma bak yana dur, mənim xaladelnikimi aç yana. Gör, mən nə vəziyyətdə yaşayıram. Mən 3 dənə kartof alıram, 2 dənə soğan alıb, yerə dolanıram. Amma heç kəsə qapısını döyüyün deyənə kimi deməmişəm. Anası da, nə anama, nə də bayramın anasına. Bir vəziyyət deməmişəm ki, mənim vəziyyətim ağırdır. İndi çəkiliş de deyirəm. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdən mən Şamimi sizinləyəm. Qonağım isə hazırda həbsdə olan bloger Bayram Hacıyevin anası Səfiyyə Hacıyeva və həyat yoldaşı Kəmalə Hacıyevadır. Bayram Hacıyevin anası və həyat yoldaşı onun həbsinə etiraz edirlər. Bunu onların özündən eşidək. Səfiyyə xanım, ilk olaraq sizdən soruşmaq istəyərdim. Oğlunuzun həbsinə etiraz edirsiniz. Bunun üçün hansı əsaslarınız var? Mənim əsasım odur ki, möhtərəm prezidentə xahiş edirəm. Mənim uşağımın üstünə şər atıbdır. O əgərləri rüşvət alırsa, nəyə görə bu dar yerdə yaşayır? Ondan sonra Mehriban xanımla xahiş edirəm, bir ana bacı kimi mənim səsimə səs versin. Mən özüm də xəstə adamam. Əgər bu rüşvət alırsa, bunun evi eşiyi niyə belədir? Onun mülkü yox, varı yox, dövləti yox, villası yox, maşını yox. Bu rüşvətləri alıb neyiniyib bəs bu? Kim şər atıb? Dediniz ki, oğlunuza şər atılıb. Füzuli rayonunda həkim Şaiq. Hansı əsasla şər atıb? Onu nə ilə sübut edir? Gəlib evinə, deyib gedək, oturaq çay çək. Bu da onlarla gedib, Dərnəgüldə çayxanada oturub çay içəndə, deyib, dayın sənə pul yolluyuk ki, aynı oyun alıb yeyib içəsiyiz. O da pulu karoksiya zadı ilə, pulu ilə gətirib qoyub üstü onun üstünə, deyib, çıxıram çölə gəlirəm. O çölə çıxan saati karoksiya gəlib, tutubdu, pul da üstü onun üstündə olub. O, heç vaxt o pulu əlinə dalmayıb, götürməyib də. Mən bir də Mehriban xanımla xahiş edirəm. Bu işə dəqiqliyinlə köməkli eləsin. Möhtərəm prezidentimlə də xahiş edirəm. Bu işlə maraqlansın. Bunun oğlu əskərə gedib. Atasız gedib yola. İndi səhər onun prezikasiyasıdır. O pulu yoxdur ki, valideyn, anası uşağın dalınca gedə. Əgər rüşvət alıbsa, bunu gəldi, korrupsiya yoxladı evində. Evindən bir qəpik pul çıxmadı. Yoxluyub. Villası yox, maşını yox. Bu rüşvəti alıb hara xəşdiyibdir. Gələn prezidentimlə gənə xahiş edirəm. Ondan üzr istəyirəm. Əgər o rüşvət alırsa, bu niyə iddamında yaşayır? Nəyə görə bu iddamında yaşayır? İtin damı bundan yaxşıdır. Oğlunuzun deyirsiniz, heç bir yerdə əmlakı yoxdur. Yoxdur, yox, heç bir yerdə yoxdur. Bir dənə vurtut. Hökumətin burada yığışdırdığı, verdiyi yataqxanadır. Özünüz də görürsünüz, bu evdə heç nə yoxdur. Bəs niyə o zaman oğlunuza şər atırlar? Nə istəyirlər oğlunuzdan? Valla nə bilim, nə prinsipləri varsa ona görə də şər atdılar. Yəni sizin heç bir ehtimalınız yoxdur ki, nəyə görə bu şər atsınlar? Güya o həkimlə şey edib, o Füzuli rayonundakı həkimlə, Şahik həkimlə. Ona görə o da belə şey deyib, rüşvətlə gətirib çayxanada elə yalan üstü, onun üstünə pulu qoyub, ondan da çıxıb çölə korrupsiya gəlib, pulu görür üstü, onun üstündə, ondan da belə şər deyib, orada tutub aparırlar. Mənim oğlum heç vaxt boyun almır, deyir, mən almamışam pulu, götürməmişəm, əl də vurmamışam, mənim üstümə şər atırlar. Nə qədər həbs cəzası veriblər oğlunuza? Hələ ki, hələ verilməyib, birinci gizli məhkəməsi olub, hələ məhkəməsi ayın 28-də olacaq mayın. Siz nə deyə bilərsiniz xanım? Həyat yoldaşınızı niyə həbs ediblər? Bu da mənim həyat yoldaşım heç bir yerdən rüşvət almayıbdır indiyənə kimi. Əgər rüşvət alsaydı, mən bu yaşayışda yaşalmazdım heç vaxt. Mən o Şahik həkimi, Natiq həkimi hansı nöqsanlarını ortalığa qoyubsa, onlar da belə şəhərləyiblər, onu da bu yolla tuturub, basıblar içəri. Haqsızlıq eləyiblər. Mənim yoldaşıma qarşı. Haqsızlığı siz sübut edə bilirsinizmi? Vəkiliniz var mı? Bununla bağlı bir araşdırma aparırsınızmı? Vəkilimiz var, bəli. Elə vəkil də, vəkil də elə baxır, məhətlər qalır ki, bunun yaşayışı budur. Korrupsiyadan gəldilər, mənim evimi yoxladılar.
onlar da elə məhətlər qaldılar ki, rüşvət alan ev bu gün dolar. Evinə, adına ev yox, maşın yox, ona pul yox, bankda pulu yox. Bizim elə banklara borcumuz var. Bu da, bir belə insanlara bu yaxşılıq elədi. Bayramın yaxşılıqları üzə çıxmadı. Xeyriyyəçi insan idi bu. Ya, əgər onların səhvi yoxdur, onların səhvi yoxdursa, durduğu yerdə kimsə kimsə işdən çıxarda bilər, heç vaxt. Onların bütün nöqsanları bayram ortalığa qoyduğu üçün onlar da bu qurğunu qurdular, gəldilər, qurğuyla saldılar içəri. Bir belə insanlara bayram yaxşılıq eləyib. Kimlərə yaxşılıq eləyib bayram? Bütün qaşqınlara yaxşılıq eləyib, xeyriyyəçi olub da bir insan. Sizin özünüz şəraitiniz çox zəif olduğu halda necə xeyriyyəçilik edə bilərdi yoldaşınız? Hamı o sualı verir mənə, düz deyirsiniz onu. O bizim yataqxanaya yardımlar gətirirdi, onu həm də təsdiq eləyə bilər. Mənə yardım çatmırdı, amma deyirdi ki, sən öz payını götür bir başqasına. O insan belə ürəyinəsi olubdu. İndiki zamanda, indi amma heç bir insandan dəstək görmürəm. Bir qaşqın kom, sağ olsun, qaşqın komun rəhbərliyi, müəyyən işçiləri bizim ailəyə dəstək durublar. Mənə çörək pulum elə olur ki, olmuyor da, mənə onlar dəstək durublar. Mən onun yanına, bayramın yanına gedə bilmirəm. Oğlum məsələn əskərlikdədir, mənim uşağımın yanına mən gedə bilmirəm. Ayın onda pensiya qasırdı, mən bilmirəm ki, uşağımın yanına nə ilə getməyəm. Əgər bu alır, rüşvət alırdısa, mən onda niyə bu vəziyyətdəyəm? Korrupsiyada gəldi mənim yaşayışımı, evimi, hər bir tərəfi yoxladı. Bət bir belə alıqsızlıq olmazaq. Mən prezidentimlə kömək istəyirəm. Bayram həmişə prezidentini dəstəkləyən bir insan olubdu. Mehriban xanımla kömək istəyirəm. Mənim ailəmə köməklik göstərsin. Mən çox pis vəziyyətdəyəm. Mənim dolanışığım yoxdur, heç bir yerdə işləmirəm. Mən ancaq öz prezidentimdən kömək istəyirəm. Mənim ailəmin işinə düzgünlə baxılsın. Bayram müəllimin anası qeyd etdi ki, Füzuli rayonunun baş həkimi səhv etmirəmsə, elə dediniz. Bir tuzaq qurub dediyinizə görə. Bəli. Yəni, bunu barədə siz nə deyə bilərsiniz? Niyə baş həkim sizin yoldaşınıza bir şantaj etsin? Valla onların bütün səhvlərini açıq qoydu, ortalığa bütün nöqsanlarını açıq qoydu. Ona görə. Ona görə. Onlar da belə bir iş qurdular bayrama qarşı. Amma belə eləmək düzgünlüyü deyildi. Amma onların da arxasında kimlər durur, bunu tabi üzə çıxartmaq lazımdır. Şahit həkim, natiq həkim, bunlar neçə illə ərdi işdən çıxıblar. Natiq həkim kimdir? Natiq həkim şahit həkimin əmisidir. Bunda neçə illərdir. O da Füzuli rayon xəstəxanasının həkimidir. Hə, bunlar yaxşı, bayramın sözü ilə bunları çıxartdılar işdən. Bu araşdırma aparılsın. Nə qədər onların haqqında məktublar yazılıbdır, nə qədər şikayətlər var. Bayramı deməyi ilə bunları çıxartdılar işdən. Durduğu yerdə şikayətçisini çıxartmır axı. Həmin həkimlər işdən çıxardıblar, yəni? Bəli, çıxardıblar. Ya bunların da arxasında kimlər durur? Bax, kimlər durur? Mənim ailəm bu vəziyyətdə. Qaşqını, xeyriyyəçini, iki az yaşlı övladı olan atanı bu vəziyyətə qoyurlar. Ana belə ay hara eləyir. Anası xəstə adamdır, şəkər adamdır. Sizə kimlər durur arxasında bu məsələnin? Mən deyil onu istəyirəm. Prezidentim aşkar eləsin. Görək bu natiq ilə şahik həkimin arxasında kimlər durur belə. Yaxşı, bunlar neçə ildə işdən çıxıblar? Neçə ildə bu işi görərdilər də? Niyə görmədilər? Neçə ildə çıxandan sonra bayramın haqqında bu işi gördülər. Kim bunların arxasında durubdur? Qanunsuz olaraq korrupsiya gəlib tutmamalı idi onu. Niyə korrupsiya gəlib tutub onu? Rəsmi şəkildə prezidentə birinci xanıma müraciət etmişsinizmi? Etmişəm, bəli. Nəticə yoxdur, eləmi? Mənə səbəb gəlməkdir, gələr yəqin ki. Mən də belə olsa, mən də belə heç vaxt dayanmaram. Mən öz haqqımı tələb eləyirəm. Mən öz haqqımı tələb eləyirəm ki, hanı bayramı, durun çəkin, qonşularımı da çağırın, durun qonşularımı da soruşun. Bu adam kiminəsə indiyənə kimi rüşvət alır, bir adamı qapısını döyürdü, burada komendant idi. 278 mark burada maaş alırdı. Bu yaşadığınız zaman komendant idi? Yaşadığımız yerdə o komendant idi. Mənim dur yaşayışıma bakanadır, mənim xaladiyyənin kimi aşkına.
Gör mən nə vəziyyətdə yaşayıram. Mən 3 dənə kartof alıram, 2 dənə soğan alıb, yerə dolanıram. Amma heç kəsə qapsın, döyüyün deyənə kimi deməsin, anasıdır. Nə anama, nə də bayramın anasına. Bir deməmişəm ki, mənim vəziyyətim ağırdır. İndi çəkilişdə deyirəm. Heç vaxt heç kəsin qabağında mən qürurumu sındırmamışım. Ac yatmışam gecə evdə. Qonşular kimsə qapımı döyüb, yana hara çatıb. Orada duran qonşum. Amma mən heç kəsin qapısına gedib deməmişəm ki, mənim uşağım acdır. Oruc tutur, mənim uşağım çörə tapıb orucdaşmaq. Amma mən heç kəsə deməmişəm. Mən Allaha tapşırmışam bayramı, bax belə eləyib tuturanları. Bayram xeyriyyəçi olub həmişə, həmişə xeyriyyəçi olub. Qonşularınızdan danışmaq istəyən sözü varsa buyursun. Mən bir də Mehriban xanımdan, İlham Əliyevdən xahiş eləyirəm, mənim uşağımın içində dəqiqliyinə baxsınlar. Mənim uşağım rüşvət almayıb, mənim uşağımı şərə salıblar. Mənim uşağımın əli o pula dəyməyib. Pulu qoyub, stolun üstünə çıxan sasda korrupsiyaya gəlib girib içər. Xahiş eləyirəm, Mehriban xanım, sənə bir ana kimi, bir bacı kimi, sana çox minnətdarlıq eləyirəm. Mənim xəstə adamam, mənə yazığınız gəlsin, mənim balama yazığınız gəlsin, onun balasına yazığınız gəlsin. Mənim uşağım rüşvət almayıb. Əgər rüşvət alıbsa, hanım bunun villa evi, hanım bunun maşını mı, hanım bunun varı dövləti, hanım bulu, gələ deyirəm, gələ üzr istəyirəm. Əgər onun rüşvət alırsa, niyə belə it damında yaşayır? Üzr istəyirəm onlardan. İtin damı bundan yaxşıdır. Qorxuzublar. Danışıblar, əvvəlcədən qurğunu qurublar, sonra gəlib buradan aparıblar. Orada qorxuzublar, onu üzr istəyirəm ifadəmə görə. Onun şalvarı niyə orada şahit həkim aşağı çəkdirməlidir, nəyə görə çəkdirməlidir? Mən dəfələrlə ana kimi onlara zəng elədim, yalvardım. Bayrama görə yox, bayramın iki uşağına görə dedim. Bu işdən gəlin, keçin. Amma onlar elə səslər atdılar ki mənə. Heç kəsi durduğu yerdə işdən çıxartması heç vaxt. Onda yer olsa, bütün vəzifədə olanların hamısını işdən çıxardarlar. Səhvim var ki, yəqin çıxardırlar da sənəcə. Durduğu yerdə kimsə kimsəni çıxarda bilər, kimsə kimsəni şərdiyib tutdura bilər. Amma işdən çıxarda bilməsi iş var. Bu qədər, yəni sözümüz varsa, yoxsa? Yox, ancaq bir dənə Mehriban Əliyevadan, İlham Əliyeva prezidentimlə xahiş edirəm bu işin üstündə möhkəm dayansın. Mən də bu işin sonuna qədər gedəcəm. Bu yolda öldü var, döndü yoxdur. Geri prezidentin qarşısında intihar eləyəcəm. Bir belə adamı şərdiyib içəri salmazlar. Heç nədən. Səni, kim ki sənin ki natiq həkim, şahik həkim sizdən pulları ki alıb yiyib, onların adını çəkmirsiniz. Niyə bayram adını çəkirsiniz? Sizin səs yazılarınız var məndə. Niyə çəkirsiniz bayram? Sizin o səs yazınız da var ki, məndə bayram heç vaxt bizdən rüşvət almayıb. Bizim bayramdan incikliyimiz yoxdur. Gedin, düşməni başqa yerdə axtarın. Burada yox. Dur, xahiş elə, mənim yaşadığım yeri çəkirəm. Mənim uşağım ayın 10-da pirsək asılır. Niyə asasız getməlidir? Mən nə yengən yataqxanada uşaq böyütmüşəm. Mən asasız yola salmışam. Bayram nə yengən 30 ildir yataqxanalarda. Şəkər anası, bir anası var. Atası neçə ildə rəhmətə gedibdir. Kimi var? Bayramın kimi var? Heç kimi yoxdur. Heç kəsi yoxdur. Ancaq o dövlətinə həmişə arxalanıbdır. Həmişə dövlətin deyibdir. Həmişə bax, girib bütün YouTube-da həmişə onun xeyriyyəçiliyi var da, baxa bilərsiniz. Həmişə prezidentin Mehriban xanımı dəstəkləyən bir insan olub. Onların restoranında işləyib. Həmişə onları sözün deyən bir insan olub. Valla bayramdan qonşu kimi 10 yaşlıq həməşə görmüşük. Bir-birimizə mehriban olmuşuq. Hamıya əl tuturdu, hamının qayğısına qalırdı, Allah haqqı. Hamıya əl tuturdu. Bir-birinizlə deyir, yardımlaşın, bir-birinizə kömək eləyin. Arvadına gəlib deyir ki, gedə deyir, qoca arvadın deyir, gedə aynı onun alı, niyə pirəkəndə çıxır, uşağın göndərir ki, gedə onu kömək elə. Bu korona düşəndə, hamının gəlib qapısını döyürdü, xala deyilə belə baxırdı. Ki, nəyin var, nəyin yoxdur. Bu, heyli adam idi. Biz onun pisliyini görməmişik, Allah'ın da olsun.